Ölgü rayonu ərazisində fəaliyyət göstərən Doppler adlı lokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 17 fevral saat 14:30 radələrində Respublikanın qərb ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində hava şəraitinin əsasən yağmursuz keçəcəyi, dəyişkən buludlu olacağı proqnozlaşdırılır.